Salam millət, mən Nihat. Bugün sizlərlə arkadaşlığımda olan adamların profilini puanlayacağım. Bir dənə şey göstərmək istəyirəm videoya başlamadan öncə. Düşdüyüm bir dənə yerə baxın aşamalıda. Mən deyirdim ki, bu sezon yəqin ki efsanəvi olar, amma gizəmli hardasa 3 olurdum. Elmasa düşmüşəm. Həvəs qalmayıb. Nəysə, başlayaq. Bu arada videodan əvvəl bəzilərinə baxmışam. Öncəliklə Neptun deyə biri var. Bu əvvəlki klanımdandır. Mənim öz klanım yox yəni. Əvvəlki olduğum klandandır. Efsanəvi də deyib. 2021. 5-2 neçədəndir. Basa bilərdi. Ona görə 7 falan verirəm. 19'dan atıb bu da. Hər şey bir dənə tez baxın. Buna da 7 olacaq. Çünki kupası o qədər də 2019'dan yəni göz oxşayıcı deyil, amma yenə də Meteoriki falan Vini falan yaxşıdır da burada. Devil adlı biri var. VIP Devil. Hər şeyə bir dənə tez baxın. 6 puan verirəm. Bu arada videonu 2 falan hissəyə bölə bilərəm. Şimdi 21'den yenə 5 falan verirəm. Şimdi 23'ten yaxşıdır. Və bu hesaba 6 puan verirəm. Hidayət adlı biri var. Miko ilə Salamadadır görsən. Bax görək. Miko ilə Salamadadır. Hadi Salamada 29'undadır. Puanım 6. Bu arada onun da YouTube'da 20k takipçisi var. Bilməm indi artıb artmayıb. 8 falan verirəm. Çünki diğerlerine görə daha da yaxşıdır. Nəysə. Kanalları gələcək videoda inşallah. Özünüzə yaxşı baxın. Görüşərik.